Hoş gördük izleyiciler. 24 dakikalık programımızla yine de sizinleyik. Bugün 9 fevral seçkilerinden sonra ülkedeki ictimai siyasi durumu araştıracağız. Ve tabii ki koronavirus döneminde ülkede ictimai siyasi durum necedir? Bu suala cevap vermek biraz çetin olsa da çok tanınmış bir hüquqşünas alemimiz. Vaktiyle 9 fevral seçkilerinde de deputatlığa namizet olmuş. Hürmetli Fərhad Bəy Meytevi bugünkü verilişimizde davet etmiş. Fərhad Bəy, hoş gördük. Hoş gördük. Fərhad Bəy, durum necədir ölkədə? İlk öncə bundan başlayaq. Ya bildiyimiz kimi koronavirus təhlükəsi var. Bu ciddi təhlükədir, real təhlükədir. Sərhədlər biraz geç bağlandı. Kəşf daha bir həftə əvvəl bağlansaydı ən azından. İran sərhədlərindən danışıram. İndi bir çox ölkəli sərhədlər bağlanıb hal-hazırda. Çalışmaq lazımdır ki, bu yaxın 10 gün ərzində, 15 gün ərzində virusu lokallaşdıraq. Yəni, lokallaşdırmaq deyəndə nə nəzərdə tutar? Karantin tətbiq etmək vasitəsilə yoluxmuş şəxsləri müəyyən edib onların müalicəsinə başlamaq, yəni karantin altında müalicəsinə başlamaq və bu şəkildə virusun yayılmasını dayandırmaq. Məsələn, biz bilirik ki, Çində artıq dünən hər halda heç bir əlavə yoluxma halı qeydə alınmadığı halda İtaliyada ölənlərin sayısı 400-ə yaxınlaşıb, bir gün ərzində ölənlərin sayısı. Yenə İranda ölənlərin sayısı çoxdur, hələ onlar lokallaşdıra bilməyiblər, azalda bilməyiblər xəstəliyin yayılmasını. Ölkədə bir növrəli gündəm məsələsi təbii ki, bu koronavirusdur, onun yəni qarşısını. Çünki səhiyyə sistemimiz yaxşı deyil, suni tənəffüs sistemlərin sayısı azdır. Bu xəstələrin müalicəsində, müalicə edə bilmək üçün koronavirus yoxmuş şəxslər, onları mütləq qaydada suni tənəffüs sistemində qoşmaq lazımdır. Neçə suni tənəffüs sistemi cihazı var? Baxın, məndə olan məlumata görə cəmi 2-dir. Avropa ortalamasında 100 min əhaliyə, Avropa Birliği ortalamasına. Amma orada Azərbaycan yox idi, mən də baxdım maraq üçün. 12 dənə suni tənəffüs cihazı var, 100 min əhaliyə 12 dənə. Bu təbii ki, çox az deməkdir. Siz fərz edin ki, ölkədə, məsələ, 100 min əhaliyə, tutaq ki, Avstriyanın 10 milyona yaxın nüfusu var, 10 milyon. Bu eləcə haradasa 1200 ədəd suni tənəffüs cihazı edir. Doğru. 1200 ədəd 10 milyona. Əgər yoluxanlarımızın sayısı 1200-dən çoxdursa, bu demək ki, kimisə ondan kənara qoymalısı və bu adamı ciddi bir ölüm riski göstərir. Məsələn, İtaliyada vəziyyət elədir. İtaliyada ölənlərin sayısı ona görə yüksəkdir ki, suni tənəffüs cihazları çatışmır və həkimlər seçirlər ki, kimin yaşamaq şansı daha çoxdur, onu qoşaq, yaşamaq şansı az gördükləri suni tənəffüs cihazına qoşmurlar. Yəni, xəstələrə bir seleksiya orada məcbur edirlər, onu məcbur edirlər, bəli. Yəni, cavanları daha çox seçirlər, qocaları artıq seçə bilmirlər. Fərhad bəy, niyə məhz koronavirusdan başladıq? Əslində, koronavirusdan önəmli mövzu yoxdur bugün, çünki bütün bəşəriyyəti öz cənginə almış bir ağır virusdur və Azərbaycan da ondan, necə deyirlər, o virusdan öz nəsibini alıb və bugün Milli Məclisin dünənki qərarları... Bir məsələ toxunmaq istəyirəm, çünki bunları çox hamı danışır indi, bizimki çoxumuz, amma bunu danışacağımızı danışmırlar. Nazirlər Kabinətinin tətbiq etdiyi tədbirlər doğru olsa da, onların qanuni əsası yoxdur. Bu çox vacib bir məsələdir. Bir dövlətdə inzibati orqanların, dövlət hakimiyyəti orqanlarının bütün altıqları, addımlar qanuni əsaslanmalıdır. Doğru. Fövqəladə hal elan olunsaydı, atdığı adımlar qanuni olacaqdır. Yəni, Nazirlər Kabinətinin verdiyi qərarlara bir nəzər salaq, konkret olaraq... Məsələn, şəhərə giriş-çıxışa məhdudiyyət gətirib. Və yaxud ictimai yaşayış obyektlərinin saat 20-dən sonra bağlanmalıdır. Məsələn, saat 9-da sonra bağlanmalıdır. Məsələn, toplu şəkildə görüşmələrini, toylara qadağa gətirib. Yəni, konstitusiyon prinsiplərə ziddir bu? Təbii ki. Çünki əsas olan vətəndaş azadlığıdır. Belə hallar ancaq fövqəladə vəziyyət elan etdikdə tətbiq etmək olar. Biz başa düşürük ki, bunları tətbiq etmək lazımdır. Amma inzibati orqanlar bilməlidirlər ki, bizim hökumət başa düşməlidir. Ölkədə hakimiyyətlər bölgüsəl həqiqətən varsa, parlament aid səlahiyyətlər var, onlara müdaxilə etmək olmaz. İndi Nazirlər Kabineti parlament kimi götürür özündən qərarlar çıxardır. Bu belə düzgün deyildir. Bizdə epidemiologiya və sanitariya haqqında qanun var. Əgər fövqəladə vəziyyət elan etmək istəmirlərsə, məncə də elan etməsinlər, lap yaxşı. Çünki fövqəladə vəziyyətin elanı bir çox hüquq azadlıqların məhdudlaşmasına gətirib çıxardır. Onun elan olması yaxşı bir şey deyil. Mən burada demək istəmirəm ki, fövqəladə vəziyyət elan olunmalıdır. Bunun yerinə müvafiq qanunlara əlavələr və dəyişikliklər etməklə Nazirlər Kabinetidirsə, Nazirlər Kabinetə bu səlahiyyətlər tanınmalıdır. Ki, məsələ, əhalinin epidemiyaya qarşı sağlamlığını qorunmaq üçün və yaxud əhalinin sağlamlığının qorunması haqqında qanunla bunu eləmək olar. Amma ən yaxşı
epidemi ve sağlamlık hakkında kanun 11. maddesidir, 25. maddesi. Orada değişiklikler etmekle bu cür səlahiyyətləri tanımaq mümkündür. Bunu eləmək lazımdır. Elə isə gəlin bir sujetə deməli tamaşa edək sizlə bərabər. Sonra elə Milli Məclisin qəbul etdiyi yəni qanun cinayət məcəlləsində inzibati deməli qanunvericiliyə əlavələri ilə bağlı bir söhbətimizi davam etdirək. Qoymurlar deyir saxla maşını burada. Necə saxlayım burada? Mən o boyda benzin vurub gəlmişəm. Koronavirus Azərbaycanda aşkar olunduğu gündə müxtəlif ehtiyat tədbirləri həyata keçirilir. Koronavirus infeksiyasının yayılması hallarının qarşısını almaq məqsədilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilmiş qərara əsasən martın 19-da saat 00-dan etibarən xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Respublikanın şəhər və rayonlarında qeydiyyatda olan nəqliyyat vasitələrinin və onların sərnişinlərinin Bakı-Sumqayıt şəhərlərinə və Abşeron rayonuna buraxılması martın 29-una dək dayandırılıb. Davam edir əziz izləyicilər. Proqramımızın qonağı hüquqşünas Fərhad Mehdiyevdir. Fərhad bəy, Nazirlər Kabinetinin qərarına işarə etdiniz. Bir də Milli Məclis, yəni hərçənd ki siz 9 fevraldan sonra Milli Məclisdən bağlı fikirlərinizi açıqladınız. Hələ ona da toxunacağam. Yeni konfiqurasiyanın yaranması, yəni yeni qurum yaratmışsınız, o deməli məsələlərə toxunacağam, amma yəqin ki izləyicilərimiz üçün bu gün Milli Məclisin indi mənəvi cəhətdən legitim olmasa da bugün Konstitusiya Məhkəməsi onunla bağlı hüquqi qərar verib, onunla da bağlı danışacaq təbii ki. Bugün istəsək də istəməsək də qanunverici orqan kimi fəaliyyət göstərir. Milli Məclis həm cinayət məcəlləsinə, həm də inzibati qanun pozuntuları ilə bağlı qanunvericilik aktına, inzibati məcəlləyə də, inzibati xətalar, məcəlləsinə də dəyişikliklərlə bağlı qərar qəbul etdi. Nə dərəcədə bu qərar? Mən o dəyişikliklərə baxmadım. Mən informasiya mənbələri, resurs təhlükəsizliyi haqqında qanuna baxdım, sizə deyim. O qanun da mətni burada elə bilir ki, məndə var. Təbii ki, bununla bağlı ola bilsin əlavə, bilsin niyə, Milli Məclisin bir yayım orqanı yoxdur ki, biz oturub orada iclasları seyr edək. Ancaq kütləvi informasiya vasitələrində əlimə keçə bilən, yəni xırda-xırda videoroliklərə baxıram. Ora baxdım, şəxsən, məsələn, Elkin Qədirliyin çıxışına baxa bildim oradan. Bununla bərabər girdim Milli Məclisin saytına, təklif olunan dəyişiklik mətninə baxıram. İnformasiyalaşdırma və informasiya mühafizəsi haqqında qanuna dəyişiklik təklif olunub. Bu qanun belə ilk baxışda problemsiz kimidir. Əvvəlki mətnlə fərq olaraq, dəyişiklik kimi təklif olunub ki, şəbəkə istifadəçilərin də bura qatsınlar. Aha. Çünki əvvəllər informasiya kommunikasiya şəbəkəsinin sahibinin məsuliyyəti nəzərdə tutulurdu. Məsələn, əgər bu Facebookda, məsələn, Facebookun rəhbərliyinin məsuliyyəti və yaxud bu xəbər saytıdırsa, xəbər saytının rəhbərliyinin. Hal-hazırda isə istifadəçilərin məsuliyyəti də nəzərdə tutulur. Orada müxtəlif məsuliyyət növləri var. Məsələn, təbii ki, və bunlar ifadə azadlığına aid olan məsuliyyət növləridir. Məsələn, cinsi, dini, irqi ayrı seçkiliyə çağırışlar qadağan edilib. Bəli. Sizə deyim ki, onu bu qanuna qoymağa ehtiyac yoxdur, zaten qadağan idi. Yəni, normalda siz hər hansı kütləvi informasiya vasitələrinə tətbiq edə biləcəyiniz bir məhdudiyyəti istifadəçi baxımından. Siz sosial şəbəkəyə tətbiq edə bilirsiniz. Kütləvilik şərti var çünki. Kütləvi olan bir informasiya şəbəkəsidir. Nəysə, bunu qoyublarsa qoyublar. Ona çox etirazım olmasa da. Mən nəyə görə bu sual verdim sözcə qüvvət olaraq? Bayaq Nazirlər Kabinetinin verdiyi qərarların qanuni əsasının olmadığını işarə etdiniz. Milli Məclisin bu dəyişiklikləri nə dərəcədə? Məsələn, fövqəladə vəziyyət olmadığı halda bu dəyişikliklərə gərək var idimi? Məsələn, ümumiyyətlə, onun legitimliyinə bir daha təkrarlayacağım ki, Milli Məclis legitim deyil. Aha. Tamam. Onu mən yenə deyəcəm. Çünki mənə deyərlər ki, nə oldu? Bəs sən deyirdin legitim deyil, indi deyirsən ki, Milli Məclis qanunu belə qəbul etməlidir. Mən yenə də Milli Məclisin legitim olmadığını deyirəm. Və bu, mənim bu sözüm də boş söz deyil. Bir neçə il sonra, nə vaxt ki, Avropa İnsan Hüquqları Məhkəməsi bu seçkilərlə bağlı qərarlarını yekunlaşdırıb verəcək, bilmək ki, bu nə qədər müddət çəkəcək, siz görəcəksiniz ki, həqiqətən, baş tutursunuz, seçkilər hüquqa zidd idi, sizin seçkilərdir. Bir də hüquqda etibarsızlığın müxtəlif növləri var. Yəni, ağır etibarsızlıq var, yüngül etibarsızlıq var, hüquqa ziddiyyətin daha doğrusu. Mülki hüquqda etibarsızlıq ümumiyyətlə əhəmiyyətsiz mənasına gəlir. İnzibati hüquqda etibarsızlıq da əhəmiyyətsizdir. Mülki hüquqda etibarsızlığın, üzr istəyirəm, növləri ağır etibarsızlıq, yüngül etibarsızlıqdır. İnzibati hüquqda, yəni dövlət hüququnda etibarsızlıq əhəmiyyətsizlik mənasına gəlir. Yəni, hüquqi akt heç alınmamış kimi biz qəbul edirik bunu.
Baxın, Milli Məclis seçkiləri bax etibarsız dərəcədə bir keçirilmiş bir hüquqi aktdır əslində. Baxın, vətəndaşın yalan danışma hüququ var. Bunu hamı bilməlidir. Mən özüm yalan danışmağı sevmirəm. Yalan danışanları da sevmirəm, yaxınıma buraxmıram. Bu mənəvi məsuliyyət. Amma bu mənəvi məsuliyyətdir. Hüququn dairəsi ayrıdır, əxlaqın dairəsi ayrıdır. Hüquq heç vaxt bütün əxlaqi məsələləri tənzimləyə bilməz. Bunu çox yaxşı başa düşməliyik biz. Dövlətin bütün vətəndaşlardan əxlaqlı, namuslu, yalan danışmamasını tələb eləyə bilməz. Biz yalanı nə vaxt qadağa qoya bilərik? Əgər bir yalan başqasını ziyana salmaq üçün danışılırsa, başqalarının hüquqlarını pozursa, biz həmin yalana o vaxt müdaxilə edə bilərik. Vətəndaşın, biz uşaqlıqdan biz yalanla böyürük. Nağılın özü bir yalandır. Birisi də biz nağıldır. Amma onun düzü müsbət nəticələri var. Yəni, biz əxlaqi bir tərbiyə vermək istəyirik. Hə, nağıl üçün pis deyil. Uşaqlar da inanır, qulağı asır. Hamımız qulağı asmışıq da onu elətdirəcəyik. Yəni, yalan mütləq olaraq bir hüquqa zid bir şey deyildir. Mütləq olaraq yalan. Vətəndaş da sosial şəbəkədə də yalan yaza bilər. Məsələ burada budur. Yalan yaza bilər. Həqiqətən istəyirəm. Durub, məsələ, zarafatlaşmaq üçün yalan yaza bilər. Qeyri-ciddi olaraq yalan yaza bilər. Yaza bilər. Halbuki bu qanun, təbii ki, mən dediyim formada yalanı məhdudlaşdırmır. Amma qanun dili elədir ki, onu suistifadə etmək mümkündür. Baxın, mən sizə konkret bir hal çəkəcəm burada. Deyir ki, burada istifadəçilər nə qadağandır? İnsanların həyat və sağlamlığına zərər vurulmasına, buna sözüm yoxdur. Əhəmiyyətli əmlak ziyanının törədilməsinə, İctimai təhlükəsizliyin kütləvi şəkildə pozulmasına, baxın, gəlirik bura, İctimai təhlükəsizliyin kütləvi şəkildə pozulmasına, həyat təminatı obyektlərinin, bura gələk, maliyyə, nəqliyyat, rabitə, sənaye, energetika və sosial infrastruktur obyektlərinin, baxın, deyir, fəaliyyətinin pozulmasına və ya başqa ictimai təhlükəli nəticəlin baş verməsinə təhdid yaradan. Yalan məlumat, belə bir şeydir, bunu qadağan edir. İndi baxın, fərz eləyin ki, mən oturmuşam sosial şəbəkədə və yazı yazırım. Yazıram ki, ay cəmat, qızdırmam qalxıb, deyəsən, məndə koronavirus var. Mən bunu zarafata yazdım, sırf zarafata yazdım. Amma məsuliyyət yaradacaq. Mənə deyə bilərlər ki, sənin bu yazın cəmat arasında təşviş yarada bilər. Bu təşvişə görə insanlar deyək ki, axşarlar marketlərə, apteklərə, onların iş fəaliyyətini pozarlar. Ajotaj yarada bilərlər. Təbii ki, ajotaj yaradıcı sözlərin qarşısını almaq lazımdır. Amma burada, baxın, qəsd olmalıdır. Bir, bu qanun bunu nəzərdə tutmur. Yəni, belə bir ittihamla məruz qalan şəxsə ispat olmalıdır ki, sən bunu sırf real təhlükə olduğu halda qəsdən yazdığın bir məlumatdır. Bunları burada dəqiqləşdirmək lazımdır. Biz hamımız bilir ki, necə bir ölkədə yaşayırıq. Bizdə məhkəmələr istədiyiz şəxsi, ən ağır günahsız şəxsi, ən ağır cəzayı verə biləcək məhkəmələrdir. Sırf bir tapşırıq üzərindən. Onun üçün vətəndaşın hüququnu qorumaq üçün, məsum vətəndaşdan mən danışıram, qanun dili o qədər açıq olmalıdır ki, bundan suistifadə edərək, bax bu şəkildə zarafat yana, bəlkə də lağlağa, insan lağlağa etməsə, hüququ da var, onu isə qeyd edəyim. Hamı ciddi olmalı deyil, lağlağa da edə bilər. Mən burada bir ayrım eləmək lazımdır. Fərhad Mehdivin yazdığı yalan məlumata görə Fərhad Mehdivin məsuliyyəti yarana bilər. Niyə? Çünki cəmaat mənə daha çox inanır. İstinad olsa? İstinad olsa, yalana. Həmin sizin yazdığınız yalana kimsə istinad edib, onu yaysa. Onu yaysa. Baxın, bir daha deyirəm. Mən şəxsən Fərhad Mehdiv olaraq, mən əgər yalan məlumat yazsam, başdan bunu qeyd eləməliyim ki, mən qeyri-ciddi bir şey yazıram, cəmaat bunu gülməyə yazıram. Çünki mən adətən ciddi şeylər yazıram və insanlar mən ciddiyə qəbul edirlər. Dolayısıyla mən bilərək yazdığım yalan həqiqətən təhdid yarada bilən bir yalandır. Şəxsən mən özümdən danışıram. Lakin sıradan bir şəbəkə istifadəçisi ki, onun bir əhəmiyyəti bir, yəni cəmiyyətə tanınmır, sözünü belə ciddiyyətlə verən yoxdur. Onun yazdığı hər hansı bir məlumata görə onu bu şəkildə günahlandırmaq olmaz. Və yaxud bir jurnalist belə istədiyim. Mən çox yaxşı bilirəm ki, Azərbaycanda məlumat yaxşı araşdırılmadan onu buraxırlar ictimaiyyətə. Niyə bu cəmaat şayiyə maraqlıdır? Niyə sədir? Niyə araşdırmırlar? Çünki insanlar ümumiyyətlə araşdırmanın metodunu bilmirlər. Araşdırmanın metodu var. Baxın, dünən mənə şəxsən bir məlumat verdilər. Mən bunu və dedilər ki, baxın, dünən bir mağazinə bir adam gəlib, dünən olan söhbətdir. Deyib ki, mənim dostumun İtaliyada oxuyan dostları var. Oğlumun İtaliyada oxuyan dostları var. Bunlar qayıdıblar ölkəyə, 200 dolar pul verib, sərhəddən, yəni karantin almadan keçiblər. Mən başladım dəqiqləşdirici suallar soruşmağa. Bu adam kim idi, xəbəri necə alıb, bu harda olub, Qafqaz otelinə mi bunlara buraxıblar, sərhəddən mi buraxıblar? Bir xeyli sual soruşandan sonra gördüm ki, əslində mən məlumatı verən insan şəxsən özü ilə danışırdım. Yəni, satıcının özü ilə danışırdım. Satıcıya bu adam bunu danışıb. Çünki zaten araya başqa bir adam girəndə bu məlumat ümumiyyətlə etibarlı məlumat sayılmazdı.
Bununla beraber gördüm ki, satıcı kifayet kadar düzgün suallar soruşmadığına göre hesab elədim ki, bu məlumat çox etibar olması məlumat deyil. Və hətta da yazmadım ki, başqasından eşitmişəm, belə bir şey olub, yalan olub falan filan. Onu başqa bir formada yazdım. Yazdım ki, mənə belə bir yani yuvarlaşdıraraq yazdım. Yazdım, şayə də ola bilər. Yəni, dəqiq oldu, onu yazmadım, bunu qeyd elədim. Bir daha bu qanuna qayıdacağım. Qanunu deyəcəyim odur ki, bu qanunun dili düzəlməlidir. Məsum günahsız, sırf lağlağa, zarafat yana yazmış insanların məsuliyyətə cəlb olunması bu qanuna görə qarşısı alınmalıdır. Yəni hamısına ehtiva etdiyinə görə bu qanunun insanların hüquqlarının çox genişdir. Bu çox genişdir. Yəni mən hətta yaxşı niyyətlə yanaşan bir hüquqşünas olaraq deyirəm ki, mən bir çox insanı bu qanunun bu dilinə görə məsuliyyətə cəlb edə bilərəm. Yəni qanunun bunu bu formada yazdığına görə. Bu şəkildə olmamalıdır. Bu dəqiqləşdirilməlidir. Dəqiqləşdirilməlidir. Fərad bəy, əhalinin sağlamlığı haqqında qanun var. Bəli. Maraqlıdır ki, orada nə epidemiya ilə bağlı, yəni epidemiya əleyhinə rejim, nə də sanitariya qanun yeni. Var. Hə, onunla başqa qanun var. Əgər orada bu əks olunmayıbsa, yəni o qanunla da bir uyğunsuzluq yaranır. Elə deyilmi? Yəni bu yəni, cinayət məcəlləsinin hüquqda belə bir qayda var. Dövlət orqanı bir şey etməsi üçün qanunda bunun səlahiyyəti olduğu üçün əsas olmalıdır. Qanun əsasdır. Əks halda dövlət orqanları öz başına davranarlar, hər istədiyini eləyərlər və vətəndaşlıq azadlığını pozarlar. Buna inzibati hüquqda qanunçuluq prinsipi deyirlər. Qanunçuluq prinsipinin iki növü var. Cinayət hüququnda ayrıdır, inzibati hüququnda ayrıdır. Doğru. Cinayət hüququnda və inzibati xətalar hüququnda bu budur ki, vətəndaşın məsuliyyətinin yaranması üçün məsuliyyət yaradan əməl qanunda göstərilməlidir. Bu vətəndaşı qoruyur. Aydındır. Dövlət hüququnda, publik hüququna desək daha yaxşıdır. İnzibati hüquq, publik hüquq deyə bilərik. Publik hüquqda isə qanunçuluq prinsip mənası fərqlidir. Vətəndaşa aid deyil, dövlətə aiddir. Və deyir ki, dövlətin səlahiyyətinin olması üçün nəsə etməyə. Qanun bunu açıq-açıq ona bu səlahiyyəti tanımalıdır. Tanımadığı halda onun bu səlahiyyəti yoxdur. Bu da vətəndaşı qorumaq üçündür, yenə. Çünki əks halda dövlət orqanları öz başına davranır, istədiklərini eləyərlər. Parlamentin kralın əlindən aldığı ilk səlahiyyət vergi qoyma səlahiyyəti idi. Məsələn, burada bu. Fərdin vergi qoyması. Yəni, kral vergi qoya bilməsin. Yəni, ilk aldığı səlahiyyət bu. Daha sonra digər səlahiyyətlər də aldı. Yəni, qanunçuluq prinsipi mən təməlindən danışıram. Bəli. Bu, ümumbəşəri bir prinsipdir. Bütün ölkələrdə qəbul olunub. Təbii ki, icra hakimiyyəti orqanların normativ hüquqi akt çıxartma səlahiyyəti var. Məsələn, bizdə bu prezidentin fərmanıdır, Nazirlər Kabinetinin qərarıdır. Bununla bərabər biz unutmamalıyıq ki, qanun bu dövlət orqanlarına çərçivə səlahiyyət verməlidir ən azından. Yəni, bir Nazirlər Kabineti qərar çıxartması üçün qanun ona bu qərarı çıxartma səlahiyyəti verməlidir. Normativ hüquqi aktı çıxartma səlahiyyəti verməlidir. Məsələn, Konstitusiyaya baxırsınız, Konstitusiya özü bəzi şeyləri özü birbaşa tənzimləyir, bəzi şeylərin tənzimlənməsini qanun səviyyəyə bıraxır. Yəni, bunda qanunçuluq prinsipində normalar iyerarxiyasında öz yeri var. Aydındır. Fərad bəy, verilişimizin əvvəlində də qeyd etdiniz. Bu mövcud parlamenti legitim hesab etmirsiniz. Etmirəm. Yəni, bəli. Biz amma parlamentin 17 mart tarixli cinayət qanunvericiliyinə, cinayət məcəlləsinə və inzibati xətalar məcəlləsinə etdiyi dəyişiklikləri danışdıq bir hüquqşünas kimi. Bu mənim danışdığım başa qanun. Siz hüququn müzakirəsini etdiniz və bunu çox təqdir edirəm. Və bir də qayıtmaq istəyirəm legitim olmayan parlament məsələsinə. Ötən həftə səhv etmirəmsə, yenidən narazı namizədlər, bir birlik yaratdılar səhv etmirəmsə. Və o birlikdən sonra haqqı tapdanan, yəni 9 fevral seçkilərində hər kəsin gözü önündə baş verir bu qanun pozuntuları. Bundan sonra indi biz millətimiz əbədi olaraq koronavirus karantinində yaşamalı deyil. Təbii, bu siyasi mübarizə də olacaq. Təbii ki, bugün siyasi qüvvələrin iqtidarlı müxalifətli bu durumdan çıxmaları çox prioritet məsələdir cəmiyyət olaraq. Amma ondan sonra sizin atacağınız addımları mən istəyərdim son 5 dəqiqədə sizlə dəyərləndirəm. Danışım. Müstəqil Namizədlər Birliyi adına bir birlik quruldu. Müstəqil Namizədlər Birliyi. Bu birliyin özü transformasiya halında bir birlikdirsə qeyd edirəm. Transformasiya halındadır. Bu birliyin yəni hal-hazırda ortaya qoyduğu prioritet var. Seçki sırasında ləğv edilən məntəqələr var. Oradakı normalda komissiya məntəqə sədrlərinin məsuliyyətə cəlb olması nəzəri olaraq mümkün olmalıdır. Nəzəri olaraq. Ən azından, məsələn, bunların məsuliyyətə cəlb olması üçün hansı dairələrdə ki, məntəqələr ləğv olunub, o işlə məşğul olmağı düşünürlər bizim namizədlərimiz. Mənim təbii ki, bu birliyə yanaşmağım biraz fərqlidir. Mən bu birliyin keçmişə deyil, gələcəyə yönəlik baxmasının tərəfdarıyam, gələcəyə yönəlik. Ölkəmizdə yeni seçkilərin keçirilmə ehtimalı çox yüksəkdir. Hökumətin ola bilər. Məsələ burada budur ki,
Bizim hökumət, baxın bu məsələyə toxunmalıyıq biz. Hökumət deyir ki, şəbəkə istifadəçiləri yalan məlumat yazmasınlar. Amma bizim hökumət qədər qapalı ikinci bir hökumət, bilmem var yoxsa yoxdur, Avropa Şurasında. Hər halda yoxdur. Çünki bir ay sonra alacağı qərar haqqında heç kimin xəbəri olmur. Hökumət açıq olmalıdır, şəffaf olmalıdır, hesabatlı olmalıdır. Ona görə referendum təşəbbüs qrupunun yaradılması barəsində hökumətin qeyri-rəsmi sözcüsü Fəzail Ağamalı məlumat verib. Və o referendum nə ilə bağlı olacağı növzulardan birisi də, məsələn, Bakı şəhər bələdiyyəsinin hər halda merinin seçkisindən söhbət gedir orada, bir də proporsional seçkinin tətbiqidir. O qəbul olunacaq. Fərad bəy, iki dəqiqəlik verilişimizin sonuna vaxtımız qalıb. O konfigurasiya, yəni yeni qurumla bağlı gələcək adımlarınızı bir dəqiqə ərzində deyərdiniz. Bir də son sual olaraq sizə son statusunuzla bağlı sual verəcəm ki, hökumətin atdığı doğru adımları da təqdir etmişsiniz. Və bundan sonra hökumət hansı doğru adımlar ata bilər ki, mövcud durumdan, mövcud vəziyyətdən millət olaraq az etki ilə, az xəsarətlə çıxa bilər? Bir sualınıza cavab verə bilməyəcəm. Nəyə görə? Mən insanların, həmin birlikdə insanların beynində təbii ki, nələrin olduğunu bilə bilmirəm. Onların məsələn, hara qədər... Proqram olaraq amma, nə etmək istədiyiniz yəni, olur? Yəni, orada məsələn, belə bir şey də danışmışıq ki, əgər orada olan insanlar, namizədlər siyasətə ciddi olaraq gəliblərsə, seçkinin qapısını ciddi olaraq döyübsə, bu insan siyasətdə qalmalıdır. Yəni, bir insan durub desə ki, mən 5 ildən bir ortaya çıxacağım, seçkinin qapısını deyəcəm ki, mən səs verim, mən sən o da seçki parlamentə təmsil edəcəm, bu qeyri-ciddi olar. Yəni, əgər bir insan çəkiləcəksə siyasətdən, indi hal-hazırda, onun əgər siyasi etikası varsa, o heç vaxt bir də seçkinin qapısına gedib, onun qapısını döyməməlidir. Amma əgər nə vaxtsa, 1 il sonra, 2 il sonra, 5 il sonra bunu etmək niyyəti varsa, onda bu insan hər halda, ortada siyasi iradə olmalıdır. Siyasi iradə olmalıdır. Korrupsiya ilə mübarizə haqqında qanunun qəbul olmasını prioritet hesab edirsiniz parlamentdə. O qanun var. Mən sadəcə formanın, formanın təsdiqindən danışıram. Və yaxud məsələn, dövlət satın almalarında ildə 5 milyard manatlıq vurğun var. Nəyə görə? Elektron satın alma tətbiq olunmur. Dövlət orqanlarının bir çoxu birbaşa mənbədən satın alma yoluna gedirlər və çox ciddi bir korrupsiya var, çox ciddi. Bir gün oturub hesablamışdım, bir gün deyil, bir neçə gün, 3 həftəmi almışdım. İndi 5 milyard manata yaxın ölkədə yeyinti var. Bu insanların çox vecinə deyil sizə deyim bu cür hallar. O hallar çoxdur. Onlar yəni mən o vaxt 8 dənə prioritet mövzu yazmışdım ki, bunlar danışılmalıdır ölkədə, bunlar danışılmadı. Bir də baxın, son məsələ qeyd etmək istəyirəm. Dediniz ki, hökumətin bəzi tədbirlərini tərifləmişəm. Mən düz olanı deyən adamım. Tərifləyən şeyi mən tərifləyəcəm. Tərifləyən, tənqid olunan şeyi tənqid edəcəm. Çünki mən ilk növbədə özüm həmişə elm adamı kimi göstərmişəm. Biz həqiqəti müdafiə edirik. Əgər hökumətin icraatında hər şey gözəl olsa, mən də hər şey gözəl deyəcəm. Mən durub ona, mən çünki elə bir, yəni, əvvəlcədən belə bir yanaşmam yoxdur ki, hökumət mütləq şərdir. Mən bunu demirəm. Düzgün adımında təqdir edirəm. Orada da qeyd etdim ki, Bakıya giriş-çıxışlara məhdudiyyət yaradılması gec də olsa doğrudur. Amma o yenə əksikdir. Niyə? Bakıdakı vətəndaş rayona gedə bilir, rayondakı gələ bilmir. Bu əslində hüquqda bərabərlik prinsipi pozuntusudur. Əgər belə bir şey varsa, mütləq olmalıdır. Ancaq malların daşınmasına, çünki insanlar dolanmalıdır, yemək yeməlidir və s. Yəni, biznesin normal fəaliyyətinə diqqət eləmək lazımdır. Vətəndaşların yəni, zərurət olmadığı halda şəhərə, amma bir şey daha qeyd edirəm sizə, əgər bir rayondakı bir insan tutaq ki, xəstəliyi varsa və Bakıya gətirilməlidirsə, səhiyyə xidmətləri... Onun problem olmamalıdır. O, yəni, onun metodunu müəyyənləşdirilməli. Hansı metodla bu adam polisə həmin vərisi məsələ ola bilsin ki, bu həkimdən bir göndəriş olacaq, rayon xəstəxanasına həkimdən bir göstəriş. Mən Daxili İşlər Nazirinin sözcüsünün danışığında bunu eşitmədim. Aydın. Amma bunu... Çox təəssüf ki, verilişimizin vaxtı sona çatdı. Biz diləyirik ki, yaxın zamanda biz millət olaraq, bəşəriyyət olaraq bu... Bəşəriyyət olaraq şübhəsiz bu virustan qurtulaq və öz cari gündəmimizə dönək. Gündəmimizə geri qayıdaq. Və təbii ki, o 9 fevral məsələsi hələ də öz haqq yerini tapana qədər mübarizə davam edəcək. O haqq yerini yeni seçkilər, proporsional əsasında yeni seçkilərin təyin olunacağına qədər davam etməlidir. Və bir şey daha qeyd edelim. Azərbaycanda siyasi səhnədə olan qüvvələr, əgər varlıqlarını iddia edirlərsə, həmin proporsional seçkiyə bugündən hazırlaşmalıdır. Çox gözəl. Təşəkkürlər Fərad bəy, əziz izləyicilər. 24 dəqiqəli proqramımızın bugünkü qonağı hüquq üzrə doktor, yəni professor Fərhad Mehdiyev idi. Sağ olun, sağlıqla qalın.